Turizm şirkətləri adətən turistlərə qrup halında bələdçilik edən xüsusi şəxslər ayırırlar. Ancaq elə insanlar da var ki, onlar təbiət qoynuna, turizm şirkətinə müraciət etmədən özləri, ailəsi ilə üst tutmağa üstünlük verirlər. Belə hallarda şəxsi bələdçi əvəz olunmaz yol yoldaşına çevrilir. Şəxsi bələdçinin işi qonağı incəliyinə qədər tanıdığı doğma yurdundan ən görməli, gəzməli yerlərə aparıb, onun istirahətinin tam mənalı, rəngarəng və daha təhlükəsiz keçirilir. Məsinə nail olmaqda. Şəxsi bələdçi kimi çalışmaq üçün isə sosial şəbəkələrdə, xüsusi saytlarda açar sözlərlə və hansı ərazilərdə fəaliyyət göstərdiyinizi vurğulayan elanlar yerləşdirmək lazımdır ki, dağlara, meşələrə tək, dostları və ya ailəsi ilə üst tutmağa üstünlük verən ayrı-ayrı turistlər sizinlə əlaqə yaradıb xidmətinizdən faydalana bilsinlər. Qarşıdan qızğın yay, turizm mövsümü gəlir. Şəxsi bələdçi olmaq istəyiniz varsa, sosial şəbəkələr və saytlarda elanlarınızı indidən yerləşdirin. Yeni biznes ideyanız uğurlu olsun.